gördüğünüz vəziyyətdədir. Mikrosifaliyadır, beyin inkişaf etmir. İmkanımız çatmır. Onun malicələrini elətdirək, dəbə dərmanını alaq. Üç uşaq anası Əsədova Dilarə bir uşağının beyin iflicindən əziyyət çəkdiyini deyir. Xəstə uşağının dərmanlarını və yeməklərini almağa imkan çatdıra bilməyən ana xeyirsevər insanlardan yardım istəyir. Salam. Xeyirxəh bir qardaşlarım. Mənə köməklik edəsiz. Xəstə balam var evdə. Mikrosifaliya xəstəsidir. Beyin iflici. Nə danışmır, nə yerimir, nə görmür, nə oturmur. Gördüyünüz vəziyyətdədir. Mikrosifaliyadır. Beyin inkişaf etmir. İmkanımız çatmır. Onun malicələrini elətdirək. Dəbə dərmanını alaq. Bizim yediyimiz yeməklərdən yemir. 5 yaşı var. Aptek yeməyi yer, uşaq yeməyi. İmkanımız çatmır onun pampirisini almağa, yeməyini almağa. Gördüyünüz kimidir, sudurqalar keçirdir. Vəziyyət pisdir. Vaxtı vaxtında yeməyin dərmanlarını ala bilmirik. Xahiş edirəm, köməkli gedəsiz. Vəziyyəti pisdir, gördüyünüz kimidir. Nə dəbərmir, nə yerimir, nə oturmur. Heç nə hərəkəti yoxdur. Yedizdirsən yer, osuzdursan oturar. Heç bir şey döndərir, mən çöndərirəm oyana boyana. Xahiş edirəm, mənə köməkli gedəsiz. İmkanımız çatmır, vaxtı vaxtında yeməyin dərmanlarını alıb. Pampirisini alım. Üç uşağım var, imkanım çatmır. Onların vaxtı vaxtında xəstə balamın yeməyini almağa. Yoldaşım fəhli adamdır. Yoldaşım fəhli adamdır. İmkanımız çatmır. Xəstə uşağımın yeməyini almağa, dərmanını almağa. Xahiş edirəm, mənə də köməkli gedəsiz. Xəstə balama kömək eləyəsiz. Xeyxah bacı qardaşlarımdan kömək istəyirəm. Xalqımdan kömək istəyirəm, millətimdən kömək istəyirəm. Mənim bu xəstə balama köməkli gedəsiz. Xahiş edirəm sizə.